Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bugün sizə iki otaqlı bir mənzil çəkib təqdim edirəm. Ümumi sahəsi 84 kvadrat metrdir. Qanuni iki otaqlı mənzildir. Mənzilimiz skvaznoydur, yəni binanın hər iki tərəfinə baxışı var, yelçəkəndir. Bu bizim qonaq otağımız. Qonaq otağından eyvana bax belə bir qapısı, mətbəxdən də var çıxış eyvana. Tam yaşayışlı 16 mərtəbəli binanın 14-cü mərtəbəsi. Yerləşmə yeri Xırdalan şəhərində düz Heydər Əliyev prospektində Avparkın tam yaxınlığında. Şəhərə gedən marşrutda düz binanın yanından keçir. Burada mənzilimizin giriş qapısıdır. Evin damofonu, interneti var. Bax, burada da ki yataq otağıdır. Bir daha qeyd edirəm. Mənzilimiz kombi sistemi ilə qızdırılır. 16 mərtəbəli binanın 14-cü mərtəbəsində. Hamamla ayaq yolusu ayrı ayrılığındadır. Bax, burada ayaq yolusudur. Bu da ki hamamı. Bina 24 saat mühafizə olunur. İki lifti var. Ha, bu da ki mətbəx. Mətbəxdən də eyvana çıxış var. Hazır qanuni iki otaqlı mənzil 84 kvadrat. Bina kupçalıdır. Kupça da birbaşa alıcının adına. 112.500 manat. Kim alsa Allah xeyir versin.